Söhbət Şuşa ilinə ithaf olunan 4.4 qısa tamaşalar festivalından gedir. Artıq ikinci dəfədir ki, bu festival baş tutur, əziz dostlar. Və bizim qonağımızla bu festivalla bağlı isti bir söhbət sizə təqdim edəcəyik. Hava hər nə qədər soyuq olsa da. Azərbaycanın əməkdar incəsənət xadimi, bizim dəyərli xalq artistimiz, eyni zamanda Adana Çukurova Universitetinin Dövlət Konservatoriyasının professoru, bizim çox dəyərli sənət adamımız, doğmamız Cahangir Novruzov studiyamızdadır. Cahangir müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xeyir olsun. Hər vaxtınız xeyir olsun. Odlu alovlu salamlar. Bizimiz gülər də daha. Cahangir müəllim, əvvəla xoş gəlmisiniz Azərbaycana, sonra da ki studiyamıza. Çox biz istəyərdik ki birinci söhbəti oyla başlayaq ki, keçən dəfə xatırlayıram sizinlə söhbət eləyəndə onlayn vasitə, onlayn daha doğrusu Skype vasitəsi ilə bəli söhbət eləyirdik. Qızınız da qonağımız idi. Amma şadıq bax indi üz-üzə sizinlə oturmağa. Maraqlı olardı ki ürəmi Bakı üçün darıxmışdınız, festivaldan kənar vaxtınızı necə keçirirsiniz? Mümkün deyil, yəni uzaqda olsam da, mən həyatım elə götürüb ki, sözünüzü də kəsdiyinizi istəyirəm. Həyatım elə getirib ki, mən Bakıda doğmaqla bərabər, amma iş həyatına başladığım zaman, universitetdən sonra daha çox Bakıdan uzaqda olmuşam. Öncə 10 il Şəkildə işləmişəm, Moskvası, Leningradı, ondan sonra indi də Türkiyə. Yəni, hətta bir şey söyləyim, biz, mən Türkiyəyə gedib işləməyə başlayanda, həyat yoldaşım Elnarə Türkiyəyə gələndə, dedi, şükür Allah, bir yerdə yaşayacaq. Bizim 46 illik evliliyimizin haradasa 10-11 ilini biz bir yerdə yaşamamışıq. Allah mehriban eləsin, həmişə birlikdə eləsin. Can sağlığı. Cəngir müəllim, İcazənizlə, siz həm də belə sinənizdə onu da belə taxaraq gəlmişsiniz. Bu festivalın müsifisiz. 25-30 noyabr tarixlərində keçirilən, sadəcə ikinci dəfə başdan, ikinci 4.4 qısa filmlər festivalı. Qısa tamaşalar, teatr festivalı. İndi danışaq bu festivalla bağlı. Bilmirəm, ötən festivalda nə dərəcədə iştirakınız var idi, yoxsa yox? Yox, keçən dəfə bu pandemi şəraitində olan bir festivaldə mənim dəvət olunmam mümkün deyildi. Dəvət olunmuş olsam da gəlməm biraz çətin idi. Biraz dünya hansı şəraitdə yaşadırsam. Oxşar bəli bir şəraitdə. Ona görə də mümkün deyil. Amma indi çox gözəl bir şəkildə festival təşkil olunur. Mən buradan fəxrlə demək istəyirəm ki, festivalin biraz irəli gedim. Çünki bu söhbəti sabah edəcəyik biz. Amma festivalin təşkilat bürosuna, Mədəniyyət Nazirimizin teatr şöbəsinə buradan təşəkkürümü bildirmək istəyirəm və biraz övmək istəyirəm onları. Çünki festivalin təşkilatı çox gözəl bir səviyyədə. Gələn qonaqlar var İngiltərədən, Almanyadan, Polşadan, Rusiyadan, yəni bir çox ölkələrdən, Gürcüstandan gələn qonaqlarımız var. Hətta gürcülər sadəcə qonaq şəkilində deyil, bir teatr tamaşası ilə də gəliblər. Dünən oynadılar, bir də bugün oynayacaqlar. Dəvət edirəm, gəlib baxdıq. Amma müsabiqədən kənardır o. Müsabiqədə olan tamaşaların içərisində daha yaxşı ola bilərdi dediklərimiz də var. Çox gözəl tamaşalarımız da var. Xarici qonaqlarımızın, mən bir münsiflər heyətinin üzvü olduqca at çəkməyim. Çünki fikrimi bəlli etmiş. Neytrallığı hələ ki saxlamalısınız. Mütləq, amma valeh olduğum aktorlarımız var. Valeh bu haqda istəyərdi, soruşaq sizə Cahangir müəllim. Var, adını çəkə bilmərəm. Sabah olsaydı bu, ayın birində olsaydı, bol-bol, yəni övə-övə sizin... Onda sabah sizi yenə gözləyək. Yəni, inşallah yox. Çünki səhər tezdən işimiz çoxdur. Qiymət verməliyik, dəyərləndirməliyik, belə dartışmalıyıq. Müsiflər heyətində... Kimlər var Müsiflər heyətində? Müsiflər heyətində İsrafil İsrafilovdur. Profesor İsrafil İsrafilov. Profesor Aydın Talıbzadədir. Mehriban xanım... Ələkbərzadə, Zəki. Ələkbərzadə. Ələkbərzadə. Ondan sonra Əli Əmirlidir. Yəni, bizim çox yaxın dostlarımız, bunlar hamısı da müəllimdirlər, professorlar, doçentdirlər. Cahangir müəllim. Çox gözəl bir fikir mübadiləsi var. Çox gözəl, bilirsiniz, xaricilərində, gələn qonaqların da
bizim Müsiflər Heyetinin söhbətindən dünən de çok güzel bir panel oldu. Mən çok sevindim, çok mənə zevk aldım. Herkes öz dilində danışırdı, tərcüməçilər de vardı. Her şeye rağmen biz bir neçə deyil bilmiş adam olarak da, ama Azerbaycan dilinde danışırdılar. Rusya'dan gelen, Rus dilinde çok maraqlıdır Rusya'dan gelen Emilia Dimentsova'dı diyesen, yanlış demirəmse, çok maraqlı bir şey söyledi ki, mən deyir, Rusya'nı değil, Rus medeniyetini təmsil edirəm. O da yani bu saat siyasi şeylerde katılmayanlardandır o kendi ülkesine. Ama çok güzel bir abi havası var festivalin, çok güzel enerjisi var. Festivalin coğrafyasıyla bağlı ne diyebilirsiniz? Tamaşalar Azerbaycan tamaşalarıdır, Azerbaycan festivalidir. Biz özümüz özümüze ve artık haricden gelmiş konaklar da olduğu için yani dünya karşısında, tiyatr camiası karşısında bir hesabat verdi özümüze. Hansı vəziyyətdik, neyin yeri? Çok maraqlı gənc rejissorların işleri var, maraqlıdır. Fövqəladə değil, ama maraqlıdır. Bir teatrda nümayiş olunur Cəngirmənin bütün tamaşalar, yoxsa paytaxt teatrlarında gəzir? Musiqi, o mənada coğrafiyasını öyrənmək istəyirəm. Ha, o anlamda. Teatrın binaları şəhər içərisində. Milli teatrda oldu tamaşalar. Azerbaycan dram teatrında, musiqili teatrda oldu, Rus dram teatrında oldu, pantomim teatrında oldu. Bir de kukla teatrın sahnesinden istifadə olundu. Bu tamaşalar çok tamaşaçını da topladı. Tamaşaçıların festival havasında yaşaması çok güzeldir. Ben 26 ildir Türkiye'de bilirsiniz yaşayıram. Adana Altın Koza Festivali bilirsiniz Türkiye'nin en kadim festivallerinden biridir. 5 sene ben o festivalin bilirsiniz belediyelerin siyasi şeylerle olur. Normalde Azerbaycan'da olmuş olsaydı o sistem devam ederdi, ama onların başka bir yakınlaşması var bu işe. Ona göre de mesela için 4 sene, 5 sene biz o festivalin başında durduk. Ben yönetim kurulundaydım o festivalin. Çok köklü bir şekilde geçirildi. Tiyatr festivali bilirsiniz. Adana'da geçirilen Sabancı'nın vakfının geçirdiği tiyatr festivali 27 Mart'ta başlayır. Mühteşem bir, ben öyle bilirim ki Azerbaycan'ın hem imkanı, hem maddi, hem de intelektual imkanı Adana'da geçirilen festivalden daha üstün bir şekilde buna geçirilmesi. Eğer Adana'nın Seyhan Nehri varsa, bizim de Xəzərimiz var. O Seyhan Nehri'nin üstünde İtalya'dan, Fransa'dan gelen ekipler vardı. Yani ele gösteriler vardı. YouTube'da girersiniz mesela için 2015'in, 2012'nin festivallerine bakarsınız, Adana Tiyatr Festivali, çaşarsınız. Göydə balonlar uçur, aktörler o balonlardan salto edirlər nehrin üstündə, gəmilər, qayıqlar. Elə bir gözəl bir şeylə başlayır festival, elə də gözəl qapanışı olur. Yüklü miqdarda para verilir o təbii. Cəngir müəllim, mən istəyərdim elə 4.4 qısa tamaşalar festivalına qayıdaq. Və bilirəm ki, ayın 24-ü bir neçə gün öncə sizin təliminiz olub. Mən istəyirəm bu təlim haqqında biraz məlumat verəsiniz. Valla, mən necə məlumat verim? Təzdən keçirdim sizinlə. Onu təlim alan, daha doğrusu, treningdə olan gənclər mi deyim, müəllimlər mi deyim. O bir workshop deyirlər ona. Ustad dərsi idi. Uşaqlarla görüşdüm. Mən bir şey söyleyeyim. Azerbaycan'da açığını söyleyeceğim. Azerbaycan'da tiyatr sənətimizin çok değerli ustadlarımız dərs deyirlər. Ama bir şey söylemek istəyirəm. Eksik değil. Bu doldurulabilecek bir şeydir. Biz dünyanın da dikkatini çeken o tiyatr sisteminden biraz qədimi deyirik. Niye? Neyi bilirəm, neyi bacarım odur. Ama bizim neyi bildiğimizi, neyi bacardığımızın elmi esasları var. Təsadüfi deyil ki, Stanislavski sistemi dünyanın çok güclü istihbarat mektəblərinde, CIA'dir, KKB'dir, Mossad'dır, orada onun dersi verilir.
sistem. Niyə? Bir kəşfiyyatçının başqa adamı aldatmaq üçün deyim də, başqalaşması var. O sistemdən istifadə olunur. Bu, haradasa insanın psixolojik moleküler səviyyədə değişmesine səbəb olur. Mən də illərdir baxıram, bir şey bilirəm, mənim oynadığım tamaşalarda çox müvəffəqiyyətli günlərim olub. Sonra demişim, bugün niyə dünənki kimi oynaya bilmədim. Onda anlamağa başlamışam ki, enerji deyilən bir şey var. O enerji havadan alınırsa olmaz. Onu geri içində yaradasan. Qığılcımla yaradasan. Üretəsən. O qığılcımla tam motor kimi. O şeyler, bujiler deyirlər, şamlar qığılcım verir, o şey yandırır içinde, motoru. Elə bir şey olmalıdır. Onun da mexanizmi var. O mexanizmi uşaqlara öyrətmək lazımdır. Ondan sonra o mexanizmi öyrətdirsə, hansı teatr üslubu ilə, hansı teatr yolu ilə gedirsə, geçsin. Yəni, məktəbdə teatr üsluplarını anlatmaq lazımdır. Amma teatr üslubu, klasik bir rəsimdə deyilən bir çizim var. Anatomi var. O anatomini bilmeyen rəssam, heykəltaraş insan heykeli eləyə bilməz. O anatomini çok güclü bilen insanlar, mesela için postmodernizm, modernizm nümayəndələri var. Salvador Dali deyim, ne bileyim, bir sürü rəssamlar. Onların erken işlerine bakarsanız da mühteşem əsərlərdir, fotoqrafik əsərlərdir. Onu bilməsələr, ondan sonra o şey, o qanunu, qanuni bir şekilde o qanunu poza bilməzlər. Böyle bir şey çok var. Çok maraqlı. Cəngir müəllim, sabah festivalın sonuncu günüdür, səhv etmirəmsə. 25-30 noyabr tarixləri arasında keçirilir bu teatr festivalı. Bu yaxın 5 günün bir nəticəsi haqqında nədir sizin fikirləriniz, proqnozlarınız? Bax, bu festival, ikinci dəfə keçirilən bu festival Azərbaycan teatrına nə qazandıracaq? Çox şey qazandırır. Bayağı da söyledim ben o sözü. Azerbaycan teatrında bu belə festivallerin keçirilmesi çok olmalıdır. Birincisi, ben istifadə eləmək istəyirəm. Dünən də mən söhbət elədim. Münsiflər heyəti de kabul edildi. Buradan canlı yayından müraciət edirəm. Mədəniyyət Nazirliyimizə, Heydər Əliyev Fonduna, Bəxtiyar Xanızadənin Pantomim Teatrı, dünya mədəniyyəti və Azərbaycan mədəniyyəti aynı zamanda Azərbaycan mədəniyyəti için bir incidir və dünya teatr mədəniyyətinin tacında bir incidir. Onun binasına diqqət verilsin, heç bir şey yoxdur orada. Bir ayın, iki ayın içərisində onu bir çox normal bir şəkildə gətirmək lazımdır və dünən gələn İngiltərədən, Almanya'dan gələn şeylərin, qonaqlarımızın qabağında mən utandım. Döndü mənə bir qonaqlardan biri söylədi ki, bu kadar güzel bir şey, eşitdi ki uzun zamandır binanın təmiratı yoxdur. Bilirsiniz, Bəxtiyar Kiri foyede oynayırlar. Əsas səhnə bərbat vəziyyətdədir. Onun heç bir şey deyil, ya, iki ayın içində bitiriləcək şeydir. Azərbaycanın bir tane bir küçük bir teatr, 70-100 nəfərlik teatrın şeyini eləməyə gücü mü yoxdur? Təbii ki var. Xahiş edirəm. Çox xahiş edirəm. Bəxtiyar Xanızadənin teatrına diqqət yetirin. Bu, Azərbaycan sənətinin incisidir. Mən bunu tam deyirəm. Yani olmaz. Mən dün utandım. Pantomim teatrında da onda belə çıxır ki, hansısa bir tamaşalar nümayiş olundu bu teatrın. Təbii var. Yux teatrının yeri yoxdur. Bəli. İki dana incimiz var. Yux teatrı bir de Pantomim. Heç bir şey deyil o. Və Azərbaycan heç bir şey deyil. Maşallah gündə 10 dana restoran üçün yer alınır. Yani bu birinin yeri var, bir birinin iki yeri diyor. Bölgə teatrları da, yanılmıramsa, Azərbaycanın çox bölgə teatrları da qatılıb bu festivala. Onlarla bağlı nə kimi işıqlar gördünüz Azərbaycanın bölgə teatrları ilə bağlı? At çekmek istəmirəm. Mən bu saat at çəkə bilmirəm. Yəni, mən at çəkin demirəm. Nə kimi var, işıqlar var, var, gördünüz? Var. Bu kadar deyirəm var. Çünkü çox danışsam, ağzımdan kaçır. Biz bizim sizin işimiz de danıştırmaqdır da, başa düşün. Siz danışmırsınız. Bizim işimiz danıştırmaqdır. Yok yok, sirleri açmayayım da. Başa düşürsün. Doğrusu siz bilirsiniz. Sabah Allah koysa bunu şey edecek. Ama bir şey söyleyeyim. Gənc, mən bayağı da söyledim. O cümleni bir de tekrar edirim. Gənc rejissorların ümid verici işleri var. Çok maraqlı işler var. Ha, səris deyil. Puxtələşmiş deyil. Kamil deyil.
ama yanlış değil. Yanlış değil. Doğru yoldadırlar. Zaman geldikçe öğrenecekler, bakacaklar. Hörmətli müəllimləri var. Çok değerli münsiflər heyətində teatr ştunaslarımız onlara güzel məsləhətlər verdi. Mən de bir şeyler anlatmaya çalıştım. Elə bilirəm ki, onlar yerine yetecek. Ondan sonra bölgə teatrlarında yenə də Mədəniyyət Nazirliyimizə, ümumiyyətlə o bölgələrimizə, Azərbaycanın bölgələrinə müraciət edirəm. Bizim bir Şəki fenomenimiz vardı. Bəli. Şəki teatrının yaranması və yaşaması az, şey, o zaman Şəki şeyinin valiliyi demeyim o zaman neydi adı? Xanlığının? Yok, cirastan çıxardırıq da. Partiya şeyini Rayfon Parti deyirlər o zaman. Ha. İcra hakimiyyəti. Yok, hindi icra hakimiyyəti. Onların yardımıyla, o zaman Sadık Murtuzayev'in köməyiyle, onun düşüncəsiyle yaranırdı. Orada olan festivaller vardı. Mən hatırlayıram, Sovet İttifaqının, Yazçılar İttifaqının böyüğü Simonov geldi. Sonra büyük bir şeye çıktı onun. Məqaləsi çıktı Sovet Mədəniyyəti gazetinde. Söyledi ki, biz gittik büyük bir Sovet medeniyetini, Rusya medeniyetini, Azerbaycan'ın küçük bir şehri temsil edeyim. Sadık Murtuzayev'in simasında biz bütün medeniyeti çok güzel bilen bir şahsi orada gördük. Belki bir yardım olmalıdır. Gelen tiyatrların yardıma da ihtiyacı var. Ben buradan deyirəm, çünkü her adam bunu diyebilir. Bəli. Ben deyirəm bunu. Xahiş edirəm, o bölgelerde özellikle bizim için Ləzgi Teatrı gelmişti. Onların icra hakimiyyeti oraya baksın. Çünkü Ləzgi mədəniyyətinin, Ləzgi dilinin, Ləzgi kültürünün onlar təmsilçisidir Azərbaycanda. Bir millet öz mədəniyyəti ilə tanınır. Vətən dilinən amil, bu benim şəxsi fikrimdir. Sadece bir parça torpaq değil, o torpağın üstünde qurulan mədəniyyətdir. Azərbaycanın da gözelliği, gücü ondan ibarətdir ki, bizim hörmətli prezidentimiz söylediği kimi, biz bir milletler çələngiyik. Bu önemli bir şeydir. Her bir milletin burada öz yeri var, öz hamısı bu tacın bir incisidir. Zəngin bir xalıya bənzəyir. Cahangir müəllim, ben istəyərdim ki, görə. Bəli. Və bir də Cahangir müəllim, biz inanırıq, xüsusən də bu son vaxtlar hamımızın şahidliyi etdiyi quruculuq, abadlıq işləri nəticəsində dediyiniz o ricalara da bir müsbət geri dönüm olacaq. Və onlar da çox qısa bir zamanda öz həllini tapacaq. Bugün bir çox teatrlarımızın maddi texniki bazasının güclənməsi, onların təmir edilməsi, o işığı, əminik ki, o adını çəkdiyiniz iki teatra da mütləq ki, çox qısa İnşallah. Bir müddətdə bürüyəcək. Mən inanıram bunu, buradan söyləyirəm, sadəcə bilirəm ki... Bir sənət fədaisi kimi bunu rica etməyə özünüzə bir borc bilirsiniz, həssasiyyətinizi anlayırıq. Mədəniyyət Nazirliyində yeni değişimler olduqca, ola bilsin köhnədən qalan şeyler. Her şeye el çatmır. Ama ben bunu yada saldım. Teşekkür ederim. Cahangir müəllim, esas mesele, buradan qayıdandan sonra Türkiye'deki faaliyetinizden kısaca məlumat olmaq istedik ki, yaradıcılığınızla bağlı hansı planlarınız var? Vallahi yaradıcılığım, ben gənc neslinin yetiştirilmesidir. Orada hazırlayan tamaşalar var. Çekilen filmlere benim tələbələrimin çektiği veya oynadığı tamaşalara benim çok yakından köməyim olur, düşüncelerim olur. Çağırırlar İstanbul'a gedirəm uşaqlarım. Bak çok güzel buraya geldiğim gün benim 3 tələbəm Özgür, Onur Damar, Yaşar, bir de Caner, yok şey yani adamın uşaqları çoxalanda balaların adını qarışdırır. Onu deyirəm. Onlar mənə telefon açdılar. Bir de müsiflər heyəti istirahat edirdi o anda. Hocam, bizi təbrik edin, biz de sizi təbrik edin. Dedim, nədir? Dedi, biz teatr açırıq İstanbul'da, özel teatr. Maşallah. Maraqlı olan bilirsiniz nədir? O, benim bəzi tələbələrimi Türkiyədə, Azərbaycanda tanıyırlar. Bəzi tələbələrim var. Türkiyədə, küçədə gedəndə tanımırlar. Amma Ərəbistandan gələn turistler dönüb onlarla şəkil çektirirlər. Niye? Çünkü bazı filmler Arabistan'da sevilir. Bu üç tane benim tələbəm de beraber bir dizide, iki üç dizide Ərəblərin çok sevdiği bir dizi olduğuna göre çok güzel de pul kazanıblar. O pulları götürürler, yatırım edirlər. Şeyin
Türk aktyorlarının benim en bayıldığım, aşık olduğum tarafı kazandığı büyük paraları tiyatra yatırmalarıdır. O tiyatrodan çok para kazanmırlar. Ben inanırım ki Azerbaycan'da da öyle bir güvenilir. Teşekkür ederim. Cengiz Bey, sağollaşmamış soruşum. Elə bir stadyonda eləşmişsiniz. Yəqin ki, oturduğunuz oturacaqlara siz de dikkat elədiniz. Qarşınızda top, xalı. Necədir aranız futbolla? Mən futbolu çok severim. 66-cı ildən etibarən, mən neçə yaşım olurdu? 12 yaşım. O zaman televiziyada canlı yayınlar başlamışdı. Bir futbol şeyi bırakmadım. İndi bəs necə? İzləyirsiniz, izləyə bilirsiniz. Açığını söyleyeyim. Fürsət yani tapa Türkiye'ye gidenden sonra futbola bakmıram. Niye? Çünkü Galatasaray'la Trabzonspor, sonra Beşiktaş birbirine girirler, dava edirler. Ben nefret ediyorum. Ama böyle azarkeşlik ettiğiniz komanda. Bana deyirler hansı takımı tutursunuz. Ben deyirim güzel oynayan takımı. Kim çok gol vurursa yo, onu. Yok yok yok. Ama üreğinizde var da hansı bilirsiniz, takım. Oyun estetikası, oyun mədəniyyəti var. Futbolun mən bir tərəfindən kör-körana tutmuram. Mən futbolun gözəl oyununa baxıram. Dün məsəl üçün Uruguayla Portekiz'in, Portugaliyanın şey, oyunu vardı. Portugaliyanın oyununda olan biri. Sonra, yani o oyunun gözəlliyi vardı. Brazilya ilə şeyin İsveçlənin oyunundan çok güzel. Brazilya körcanıb, ürək ağrısı ilə deyirəm. Mən Pelé'ni görmüşəm canlı olarak. Televizyonda uşağı iken. Mən onun aşığı olmuşam. Garinço'nu görmüşəm televiziyada. Pastao falan. Yani hamısının adını bilirəm mən çok. Mütləq bir dəfəsində biz ayrıca futbolla bağlı bir görüş eləməliyik. Ayaqlarım yaxşı olsa da bir şey de göstərəmiz. Bir gol vura bilərsiniz istəyirsiniz. Bir şey anlatın futbolla. Hay canım deyin. Biz bu şeyin İnşaatçılar Prospektinin üstünde 583. kvartalda yaşayırdık. O Krasny Vostok deyilən bir stadyon vardı orada, əskərlər için. Yuxarıda indi de durur o stadyon. Biz onun konuşuluğunda olandıq. Bizim binamızda Namazov kardeşleri yaşayırdı. Asif, Asaf, Hafiz Namazov kardeşleri. Hafiz sonra trener oldu, çok güzel oyuncularıydı. Dinamo Bakı, siz gənclərsiz bilməzsiniz. Mühteşem komanda idi, mühteşem. Hamımız ağladıq. O püş atılanda Dinamo Bakı keçmədi. Mühteşem oynayırdılar. O uşaqlar orada idi. Ona görə də Azərbaycanın çox ünlü futbolçuları tez-tez gəlirdilər. Anatoli Banişevski idi, Yaşar Babayev idi. Namısının adını çəkməyim. Banişevski hamısı bilir ki, biraz içən adam idi. Baxmayaraq ki, futbolist idi, çox pivə içərdi. Günlərin bir günü, tez-tez gəlirdilər, yiyirdilər, içirdilər, sonra çıxırdılar küçədə, bizimlə futbol oynayırdılar. Bir gün bunlar çıxdılar, Anatoli Banişevski də gəlmişdi. Mən də heyətdə iki dana qapıcı vardı, biri də mən idi. Mən çox yaxşı qapıda dururdum. Stadionu açdılar, çıxdılar, biraz oynadılar. Banişevski dedi ki, hani bu şey sizin kapçınız? Mənim itələdiler ki, geç durun. İndi mən cavan uşağım, Anatoli Banişevski var karşısında. Baxdım da, təsəvvür edeyim de indi mənə. Ve topu böyle gilletti de mənim için, belki vurmasak. Mən de uca gilletti ki, mən tuta bilmeyeyim de. Mən çok güclü bir şekilde cavan uşağım da atlandım, onu tuttum. Ondan sonra heyette hemsi deyirlər ki, Cahangir'e Banişevski gol vurabilir. Cahangir, alkışlayırız sizi. Teatrdan başladık, futbolda dayandık. Çok sağ olun. Dediğimiz ki, bu mövzunu ayrıca sizinle müzakirə edeceğiz. Sonra edeyim. Çünkü emektar məşqçimiz var. Onunla da biz bu bayrada danışıp sonra efili tamamlamalıyıq. Keyif aldık, ləzzet aldık. Çok sağ olun. Sağ olun.